Sydney, Montreal, Underground yeraltı şəhəri ilə məşğuldur. Məşhurdur. Çünki bu şəhərin böyüklüyü 32 kvadrat kilometrdir. Yəni olduqca böyük təsəvvür edə bilərsiniz. Burada çoxlu restoranlar, mağazalar, dükanlar, bank, yəni bir çox obyektlər var ki, hansı ki siz yerin üzərinə çıxmadan, yəni burada qış çox soyuq olduğu üçün hər şeyi yerin altından keçiriblər və həmin 5 ay, 6 ay qış aylarında yerin üzərinə çıxmadan hər bir şey, hər bir ehtiyacınızı burdan gidərə bilərsiniz də. Yəni belə deyək, metro burdadır, hər otellərə çıxışlar var burdan, mallara çıxış var. Yəni 32 kvadrat kilometr ərazi, yəni məncə olduqca böyük bir ərazidir və olduqca çox restoranlar var. Yəni biz gündüz gəzdik, hal-hazırda bağlanır yavaş-yavaş. Bacardıqca çəkəcəm biraz ətraflı. Yəni bura giriş 5 müxtəlif yerdən girişi var. Və yəni əsas girişləri belə də otellərdən girişləri var, mallardan girişləri var. Yəni podval kimi bir də metro girişləri var. Biraz ətraflı çəkəcəm. Mağazaların çoxu bağlanıb, qızıl mağazaları, zərgərlik mağazaları, bijuteriyalar, bank var, parfümeriya mağazası var, elektronika mağazası var. Yəni yerin üzərində olan hər bir şey yerin altında var. Yəni burada axtardığınız hər bir şeyi tapa bilərsiniz. Metrodan tutmuş, yəni hər bir şey zaten metro yerin altında olar. Mağazalar bağlanıb, ona görə çəkə bilmərəm. Restoranlar var, çox zəngin restoranlar var, marketlər var. Bunun arxası hədiyyə tükanı. Hədiyələr var. Uşaqlar üçün şey hədiyələr almaq. Sonra qadın çantaları, qadın çantaları. Yes. It's a private place. Burada restoranlarda çox şeylər var, yəni Starbucks-dır, nə bilim, alışveriş dükanları, hər bir şey var. Bura train station-dır. Security burada video çəkməyə qoymadı, ona görə də videonun davamını oturduğum yerdən çəkmək istəyirəm. Burada, yəni ki, demək olar ki, hər şey buradadır. Yəni, ofislərə çıxış var, indi onu maraqlanırdım. Ofislərə çıxış var burada. Demək olar ki, şəhərin çox yerinə, yəni binalara çıxış var. Ona görə də çox adam buradan istifadə edir. Maşınlardan da istifadə eləmək istəməyən buradan istifadə edə bilər. Bu qədər. Və burada da Kanada turumuz sona çatdı. Belə qısa demək istəyirəm ki, Amerika ilə Kanadanı müqayisə eləyəcək olsaq, yəni qiymətlərdə heç bir fərq yoxdur. Yəni Amerika ilə Kanadanın qiymətləri %99% eynidir. Yəni demək olar heç nə fərqi yoxdur. Qida olaraq baxdım, yəni geyim olaraq, yəni elektronika malları olaraq hamısı yəni %99 eynidir. Düz vergini düzgün başa düşmədim. O yəni bilmədim necə bir şeydir. Yəni vergi sistemi necədir? Amerikada məsəl üçün əşyanı alanda üzərinə vergi pulunu da əlavə eləyirlər. Amma burada bilmədim necədir. Amma qiymətlər eynidir. Bu qədər. Mənim çox xoşum gəldi. İnşallah siz də qismət, ürəyində, arzusunda olan hər kəsə qismət olar inşallah. Çox sağ olun, təşəkkürlər.